Nərgiz mükafatını 2015-ci ildə Müsavat Partiyası təsis edib. Mükafat 2015-ci ilin aprelində vəfat edən gənc müsavatçı Nərgiz Yaqublunun adını daşıyır. Bu il Nərgiz mükafatına hüquq müdafiəçisi Oqtay Gülalıyev layiq görülüb. Son illər Oqtay Gülalıyev dəfələrlə bəyan edib ki, hüquq müdafiəsi sayəsində fəaliyyətinə görə hədələnir, təqib olunur. Təhlil elə gətirib ki, bir qayda olaraq bu mükafat həbsdə olanlara, təqib olunanlara təqdim olunub. İndi də mən bu sənədə baxıram. Bu ilki 2019-cu il üçün Nərgiz mükafatına Azərbaycanın ən görkəmli hüquq müdafiəçisi, Azərbaycanda ən təhlükəli mövzuları gündəliyə gətirən və bu mövzuları gündəliyə gətirdiyi üçün Azərbaycan hakimiyyətinin ən yüksək pillələrində olan şəxslərin, Azərbaycan dövlət rəhbərlərinin qəzəbinə gələn və bugün ağır xəstə olan Oqtay Gülalıyevə təqdim olunur. Oqtay Gülalıyev oktyabrın 29-u Bakının Nəsimi rayonu ərazisində yolu keçərkən avtomobillə vurulub. O, hal-hazırda Türkiyədə müalicə alır. Mükafatın təqdimat mərasimində AXCB sədri Əli Kərimli, Müsavat başqanı Arif Hacılı, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsə Qəmbər və Zümrüd Yağmur çıxış edib. Oqtay Gülalıyevin ailəsi Azərbaycanda olmadığından mükafat yazıcı Zümrüd Yağmura təqdim olunub. Oqtay bəylə mən təqribən 4-5 gün öncə danışdım. Necə danışdım? Yəni, görüntülü olaraq ona telefonu tutdular və mən ona öz sözlərimi dedim. Nə dedim? Yəqin ki, sizin hamınız üçün də maraqlılar. Dedim ki, adətən biz xalq olaraq itirdikdən sonra dəyər verməyə başlayırıq. Və bəzən də peşman oluruq ki, niyə insanlara vaxtında onların bizim üçün bu qədər dəyərli olduğunu demirik, niyə onları sevdiyini demirik. Və Oqtay bəyə dedim ki, biz Azərbaycan xalqı olaraq böyük bir yanlış etmişik ki, sizi nə qədər sevdiyimizi, nə qədər bizim üçün dəyərli olduğunu sizə sağlığınız yerində olanda, bizim yanımızda olanda deməmişik. Və ona dedim ki, sizin dostlarınız, sizi sevənlər hamısı sizdən yeni bir şans istəyir ki, sizə bir daha desin ki, əslində Oqtay bəy, bizi bu şəkildə yarımçıq qoyub getməyim, bizim bu yolu birlikdə getməmiz üçün bizə bir daha şans verin. Qısa olaraq bir də Nərgiz haqqında demək istəyirəm. Nərgiz mənim üçün bəlkə də tam səmimi deyirəm ki, yeganə çöhrədir ki, onu hər dəfə görəndə çöhrədirəm. Amma Nərgizlə də gurur duyuram. Nəyə görə ki, çünki doğrudan da çox az yaşasa da özündən sonra doğrudan da sən bizim solmayan Nərgizimizsən deyə bütün Azərbaycan xalqının tarixinə belə bir gözəl cümlə yazın. Ömrümdə heç geri çəkilmə haqqında düşünməmişəm. Təbii ki, mübarizə aparacağım atamın oradan azad olması üçün, bacımın oradan azad olması üçün. Yəni, hakimiyyətə deyib ki, yəni, heç arxalanmasın ki, bundan qorxdular, geri çəkildilər. Yəni, istəsələr mənim həbs edə bilərlər, o da mənim qorxutmur.